Bu şey yoxdur. Samaya xala üzbüz. Samaya xala keçən dəfə mənə şey verib, keçi pendiri qazanda. Bu keçi pendiri gətirirlər axı bunlar. Samaya rayonundan keçi pendiri gətirirlər. Verib mənə qazan, biz də keçi pendirini gör nə vaxt yeyib qurtarmışıq, qazan qalıb. Hər dəfə yeməyi bişirirəm, bu qazanı yuyuram. Ay Allah, bu qazanı bizə kim verir? Bu qazan hardandır bizdə? Bu mənim qazanım deyil axı. Yadıma sala bilmirəm də kimin qazanı. Hər dəfə də yuyub qoyuram ora, deyirəm, ay bu qazan hardan gəlib, bu qazan hardan? Bu gün qabları yuyanda birdən yadıma düşdü ki, bu səmayənin qazanıdır. O vaxt pendir vermişdi mənə. Yudum götürdüm, o vaxt Qazaxıstandan gələndən plitka şokolad gətirmişdin mənə. Kim? Sən. Neynədin? Plitka şokolad gətirməmişdin, onu qoydum qazanın içinə, boş qaytarmayayım da. Pletkanı. Plitka şokolad. Şokolad. Qaz gəlmir ki, pletka işləyir. Qazaxıstandan şokolad gətirmişdin. Şokoladı qoydum qazanın içinə ki, arvada əli boş qaytarmayayım. Gedib qapısını döymüşəm ki, ay, ay Samaya.